Çox köhnə it cinslərindən biri olan Alyaska canavarı və ya Alaska malamut it cinsi Alyaskanın şimal-qərbində görülür. İşləyən it cinsi olan Alyaska canavarının əsas vəzifəsi xizəyə çəkməkdir. Yuvalarını və sahiblərini qüt bayısı kimi yırtıcılardan qorumaq vəzifəsini boyuna götürən Alyaska canavarı xizəyə çəkək insanların işlərini yüngülləşdirməklə yanaşı üstün qoxu alma qabiliyyətlə də məşhurdur. Davamlılığı sayəsində soyuq hava şəraitində rahatlıqla yaşaya bilən bu itlər 1920-ci illərdə bütün dünyada tanınırdı. Vətəni Alyaskanın şimal-qərbindədir. Buraya Sibirdən gətirildiyi güman edilir. Adlarını yerli Alyaska icmasından götürürlər. Qədim it cinsidir. İri it cinslərindəndir. Boyları ortalama 65 cm, çəkiləri 40 kg ola bilir. Enerjili olduqları üçün idman ehtiyacları yüksəkdir. Həmişə təbiətdə olmaq və yer qazmaq istəyirlər. Asanlıqla öyrədilə bilən ağıllı itlərdir. Düzgün təlimlə həm çox sevəcən, həm də çox qoruyucu itlər ola bilərlər. Sahiblərinə və evlərinə çox sadiq canlılardır. Özlərinə kiçik olan canlılara qarşı mərhəmətlidirlər. Dişilər bir doğuşda 4-6 bala dünyaya gətirirlər. Dözümlü və çox güclü itlərdir. Ortalama ömrü 12 ildir. İstəyə uyğun bu itdən 7-10 günə Azərbaycana gətirmək mümkündür.